قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا وحبيبنا محمد صلى الله عليه وعلى آله وصحبه ومن سار على دربه إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. محترم kardeşler, her şeyden önce öz nefsime, sonra da sizlere Allah Subhanahu ve Teala'dan layıkınca kohmak tövsiye ederim. Her bir hayrın evveli, başlangıcı Allah Subhanahu ve Teala'dan layıkınca kohmakla başlayır. Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'de buyurur ki: "İnne ekremekum indallahi etkakum." Allah katında sizin en hayırlınız, en üstün olanınız Allah'tan layıkınca korkanınızdır. En kerametliniz. Ve elhamdülillah Allah Subhanahu ve Teala bizlere hidayet verip bizlere İslam dinini, bu izzetli dini bizlere nasip edip Allah Subhanahu ve Teala her şeyden önce şükretmeliyiz, hamd etmeliyiz. Ve üzerimize olan çetinlikleri, sıkıntıları her zaman Allah Subhanahu ve Teala'nın takdiri kimi kabul etmeliyiz. Eğer bizlere ne baş verirse her şey Allah'ın izniyle baş verir. Ve Allah Subhanahu ve Teala herkesin ruzisini, ecelini, hoşbakt olacağını, bedbakt olacağı hamısını bizim için yazıp ve mümin her zaman dua ederek Allah'tan onun hayırlı olmasını istemelidir. Yani hayır istemelidir Rabbinden. Her bir şeyin hayrını istemelidir. Her bir şeyin güzelliğini Rabbinden istemelidir. Ve bilmelidir ki, emin olmalıdır ki Allah Subhanahu ve Teala onu vermeye kadirdir. Onu verecek. Çünkü insan istedikdə tereddüt etmeden istemelidir. Ve bilmelidir ki Rabbimiz her şeye kadirdir. Sadece İnsan güclü Rəbbinə təvəkkül edərək səbəblərdən tutmalıdır. Və heç zaman sıxılmamalıdır. Və bilməlidir ki, Allah Subhanahu ve Teala mənim üçün bunları xeyir bilibsə, o mənim üçün xeyirdir. Və peyğəmbərləri düşünməlidir ki, onların imtihanları daha da ağır idi. Necə ki hədisdə də buyurulur ki: "Əşəddün nəsi bələən humul ənbiya." Ən çox imtihan çəkən peyğəmbərlərdir. Sonra buyurulur ki hədisdə: "Fəl əmsəlu bil əmsəl." Sonra onlara yaxın olanlar. Yəni onlara fəzilətcə yaxın olanlar imtihanları bir o qədər də çətin olur. Və inşallah peyğəmbərlərin bəzilərinin həyatda yaşadığı ibtilalara, imtihanlara nəzər salaq ki, hər birimiz üçün qısa bir xatırlatma olar və insan bəzən belə halları xatırladıqca həyatında düzəlişlər təkan olur ki, imanının yenilənməsi üçün, təzələnməsi üçün. Və bütün peyğəmbərlər demək olar ki, hər birisi ən ağır imtihanlardan keçiblər.
ümmetin en şereflisi, en üstünü olan Peygamberimiz sallallahu aleyhi ve sellemle, yani sonuncu Peygamberimiz, en büyük belaları Peygamberimiz çekip. Çünkü en üstünü Peygamberimiz idi sallallahu aleyhi ve sellem. Ve Eyyub aleyhisselam, Süleyman aleyhisselam, bütün peygamberler öz menzilesine göre imtihanlarını çekiblər. İbrahim aleyhisselam, İsmail aleyhisselam ve her zaman insan bunların yaşamını, bunların imtihanlarını hatırlamalıdır ki hayatta özüne teşan versin, imanını yeniləsin, təzələsin ve bilsin ki bəzən insanlar şübhəyə düşürlər ki, nə üçün mənə bu sıxıntılar, bu çətinliklər gəlib? Görən mən hansı günahı etmişəm? Görən Rəbbim məni sevmirmi? Və insan düşünməlidir ki, hər zaman gələn bəlalar günahlarla olmur. Bəzən də imtihanlar olur. Bəzən insanın üzərinə müəyyən imtihanlar gəlir. O, onun mənziləsini qaldırmaq üçün, ucaltmaq üçün. Sadəcə, insan hər zaman Rəbbindən xeyir istəməlidir və ağır imtihanlardan, çətinliklərdən Allahdan yardım istəməlidir və kömək istəməlidir və səbir istəməlidir və götürə bilməyəcəyimiz imtihanlardan Allaha sığınmalıyıq. Və elə bir mümin, müsəlman yoxdur ki, sıxıntı çəkməsin. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatına qısa bir nəzər salsaq, möhtərəm qardaşlar, görərik ki, elə bir imtihan olmadı ki, onu yaşamasın. Ruzi ilə sıxıntı çəkdi, ən ağır olan ailəsi ilə imtihan olundu. İfk hadisəsi hər birimizin bildiyi ifk hadisəsi ki var Ayşə anamızın, Allah subhanahu wa ta'ala bəraət indirir 7 qat səmadan 11 ayə Nur surəsində nazil edir və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir ay əziyyət çəkir və Ayşə anamız əziyyət çəkir, sıxıntı çəkir bundan və sonunda Allah subhanahu wa ta'ala onlara çıxış yolu, faraj açır və Ayşə anamız buyurur ki, hədisdə gəlir ki, o qədər ağlayırdım ki, artıq gözümdə yaş qalmamışdı və bir insanın həyatda fəzilətli müminlərin anasının nə qədər böyük sıxıntı yaşadığına baxın. Və Allah subhanahu wa ta'ala onunla yanaşı onlara səbir də verib. Və ümmətin ən xeyirlisi, ən şərəflisi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə insanlar gəlib deyirdi ki, ey Allahın Rəsulü, nəyə görə sıxıntı çəkirsən? Bunu başqa zövcələrlə dəyiş. Onun sıxıntını niyə çəkirsən? O sıxıntını nəyə görə çəkirsən? Ona baxmayaraq, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səbr edir və sonunda Rəbbimiz bəraət indirir. Bəraətun minəllahi və rəsuli Nur surəsində. Və Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin İslamı başladığı gündən ta son nəfəsinə qədər imtihanları olub. Övladlarını öz əlləri ilə, bütün övladlarını dəfn edib öz əlləri ilə. Hətta oğlu İbrahim sonuncu dəfə dünyaya gələndə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin
artık ölümüne yakın idi. Peygamberimizin 60-61 yaşlarındaydı. Bildiğimiz kimi 63 yaşında dünyasını değişip sallallahu aleyhi ve sellem. İbrahim dünyaya gelende Peygamberimiz sallallahu aleyhi ve sellem sevincinden onu götürür, hatta Medine'nin küçelerinde sevinerek Allah bana nimet verip diye sevinir. Ona bakmayarak 2 yıl sonra onu öz elleriyle defnedir. Ve deyir ki ya İbrahim innel ayne le tedma, hakikaten göz yaşarır ve innel kalbe le yahzan, ve kalp hüzünlenir ve inna le firakuke le mahzunun ya İbrahim. Senden ayrılmak hakikaten de hüzünlüdür, çetindir, sıkıntılıdır. Ancak normal olarak bir insan olarak eziyet çekir, sıkıntı çekir. Ansi İbrahim Meryel Kıptiyye'den dünyaya gelmişti. Ve Fatime anamızdan başka, demek olan bütün evlatlarını Peygamberimiz sallallahu aleyhi ve sellem öz elleriyle defnedi. Bu en büyük sıkıntılar, en büyük imtihanlar. Ondan sonra dünyanı istemeyip, hatta Cebrail aleyhisselam gelirken deyir ki istiyorsan sana Uhud dağını kızıldan edeyim. Peygamberimiz sallallahu aleyhi ve sellem istemir onu. Bir gün aç kalıp bir gün tok kalmağı daha tercih edir. Daha tercih edir ki bilir ki ahiret daha hayırlıdır. Necə ki padişahlardan birisi məktub göndərir və gəlir deyir ki sizin bahçınız ardadır və gəlib Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Ömər ibn Xattab görür ki həsrin üzərində yatır və deyir ki ey Allahın Resulü bəs küfür imperatorları qızıldan taxlarda yatırlar. Özgür sənin üçün də bir yer düzəldək. Həsirdə yatarkən belinə iz düşürdü. Və deyir ki, ey Ömər, istəməzmisən ki, dünya onların, ahirət isə bizim olsun? Deyir, bəli, əlbəttə istəyərəm, ey Allah Rəsulü. Və bizdən fəzilətli insanlar həqiqətən böyük sıxıntılar yaşayırlar. Xüsusən də peyğəmbərlər. Hər zaman insan onların, ara sıra onların həyatına nəzər salmalıdır ki, həyatında yenilik olsun, təkan olsun, imanını təzələsin. Çünki yoxsa insan qafilləşir, qəlbi sərtləşir, Allahdan uzaqlaşır və Peyğəmbərimizin və onun sahabələrinin həyatına qayıtdıqda insan rahatlaşır və dövrümüzdə yaşayan salih insanların həyatlarına qayıtdıqda rahatlaşır insan. Və son zamanlarda alimlərin, salih insanların ölümlərini tez tez eşidirik. Və bəzi rəvayətlərdə gəlir ki, alimlərin getməsi qiyamətin əlamətlərindəndir. Çünki Allah subhanahu ve teala onları almaqla elm gedir. Necə ki buyurulur ki Allah subhanahu ve teala elmi insanların sinəsindən almır. Alimlərin getməsi ilə elm də gedir. Və o salih insanların həyatları çox ibrətlidir. Onların həyatlarına qayıtmaq, onların yaşam tərzinə qayıtmaqla insan xeyri tapa bilir. Onların gözəl tövsiyələrini, nəsiyyətlərini
Çünkü o salih insanlarda, o alimlerde büyük hayırlar var. Ve insan özünün imanını yenilemesi için çok faydalıdır. Allah Subhanehu ve Teala her birimizi doğru dini üzerinde sabit etsin. Allah Subhanehu ve Teala bizi hidayet ettikten sonra azdırmasın. Ve her zaman mümin, Müslüman bu duanı unutmamalıdır. Allahümme ya mukallibel kulubi thabbit kalbi ala dinik. Ey kalpleri elinde olan Rabbim, kalbini dinin üzerinde sabit et. Ve ya musarrifel kulubi sarrif kalbi ala taatik. Ey kalpleri çeviren Rabbim, benim kalbimi dinin üzere, taatin üzere et. Ve sonra da mümin dua etmelidir ki Allahümme erinel hakka hakkan varzukna ittiba'a. Allah'ım bana hakkı hak kimi göster. Varzukna ittiba'a. Ona tabi olmağı meni nasip et, müvaffak et. Ve erinel batila batilan varzukna içtinaba. Allah'ım batili batil kimi göster. Ondan uzaklaşmağı meni müvaffak et, nasip et. Çünkü Allah Subhanehu ve Teala istemedikçe biz sabit kalabilmelik. Eğer insanın kalbinde zerre kadar şüphesi varsa, sıkıntısı varsa, her zaman Allah'tan bu duanı ederek istemelidir. Hak yolu göster ve ona tabi olmağı müvaffak et, nasip et. Batili batil kimi göster, ondan çekinmeyi ve nasip et, müvaffak et diye Rabbinden istemelidir. Allah Subhanehu ve Teala bizlere içti faydalanlardan etsin. Allah Subhanehu ve Teala bizleri doğru din üzerinde sabit etsin. Sallallahu aleyhi ve sellem ala nebiyyina ve habibina Muhammed.